Ötən il Game Summit daha çox oyun oynayanların və oyun icması üçün nəzərdə tutulmuşdursa, bu il artıq həm oyun tərtibatçıları, həmçinin də bu sahəyə maraq olan şirkətlər də gördüyünüz kimi böyük bir arenada cəlb eləyib. Əlbəttə ki, burada miqyasdan da danışmaq olar ki, Game Summit bu il Bakı Crystal Hall-da keçilir və burada biz görürük ki, hər yer həqiqətən də doludur. Bu da ona deməyə imkan verir ki, bu il daha çox tərəfdaş, daha çox startup, daha çox oyun tərtibatçıları, daha çox oyunçularla və brendlərlə necə deyirlər, birlikdə keçirilir bu tədbir. Bu il gözləntilərimiz çox böyükdür. Həqiqətən də həm çıxışçılar, dövlət qurumları, özəl qurumlar, beynəlxalq spikerlər bu tədbirdə iştirak edəcəklər və biz də Tedroid olaraq bu tədbirin media partneruyuq. Maksimum bu tədbirin yaxşı keçirməsi üçün əlimizdən gələn dəstəyi verməyə çalışacağıq. Düşünürəm ki, Game Summit-ə gələn iştirakçılar birincisi oyun sahəsində böyük maraq və həvəs yaradacaq onlarda. İkincisi isə bu sahədə son trendləri izləmək, görmək və ümumiyyətlə həm Azərbaycanda, həmçinin də qlobalda bu sahə ilə bağlı baş verən ən son yeniliklər haqqında məlumat ala biləcəklər. Bunu biz xaricdən olan spikerlərin çıxışlarında müşahidə edəcəyik. Onlar həqiqətən də məsələn Avropa, Amerika və Asiya bazarında bu trenddə ümumiyyətlə oyun tərtibatçılığı, oyun studiyaları nələr etdiyini, dünyada hansı trendlərin növbəti illərdə də baş tutacağı haqqında məlumat verəcəklər. Bu ilki Game Summit tədbiri ötən ilkindən miqyas cəhətdən çox böyükdür. Bu ilki Game Summit tədbirində daha çox oyun tərtibatçıları, xarici oyun studiyaları, eyni zamanda kreativ oyun sahəsində və kreativ sahədə startaplara da yer ayrılıb. Ötənlikinə nisbətən bu daha geniş miqyasdadır. Həmçinin agendada göründüyü kimi müxtəlif spikerlər var. Onlarla bu tədbir ötənlikindən daha maraqlı keçəcək deyə düşünürəm. Bu ilki Game Summit tədbiri gələn qonaqlara, iştirakçılara daha çox kreativ sahələrin necə maraqlı olduğunu və önəmli olduğunu məncə göstərəcək. Çünki ölkəmizdə son bir ildə kreativ sahədə inkişaf çox sürətlidir və bunu tədbir zamanı məncə iştirakçılar görəcəklər, şahidi olacaqlar. 10-a yaxın yeni startap qurulub bu son bir ildə innovasiya sahəsində. Düşünürəm ki, bu da gələn gəncləri daha da həvəsləndirəcək ki, onlar yeni ideyalar üzərində işləsinlər, yeni oyunlar üzərində, startaplar üzərində işləsinlər və bunu inkişaf elətdirsinlər. Düşünürəm ki, bu ilki Game Summit tədbiri daha ilham verici tədbir olacaq.